Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Salam əziz izləyicilər. Bu gün ilk dəfə belə bir şey etmək istəyirik. Canlı sata girmək istəyirik. İstəyirik ki, görək bizi tanıyan olacaqmı? Tanıyanların reaksiyasını falan çəkmək istəyirik. Kimini keyf ola heç kim tanımaz. Sözlə bu bir test videosudur. Qayda deyilə bunlar kimdir? Getdox. Harun Məmmədov. Salam aleykum. Salam aleykum. Allah köməyiniz olsun. Qardaş, tanıdın bizi? Xeyir, xeyir. Sonra da deyirsən ki, tanınmışıq, gördün? Hey. Qardaş tanıyacaq. Salam aleykum. Bu GSM Dinlisti. Səviyyəsiz bloggerlər. Hı. Harun Məmmədov. Bəli, bəli, bəli. Mən sipərəstişkarım. Nədir o belə? Göyərçinlər. Bunlar səni 100% tanıyacaq. Az dubləc eləməmişəm. Qardaş haradır bura? Kürdəmirdir? Niyə Bakıyan Balıxan kəndir, mənim əzdir. Harun. Şokdadır bu. Kövrəldi. Özü deyil, saxtasıdır. Montajla qoymuşuq. Fatih simdiləyirəm, siz eləmir. Ay, görmə kimləri, gördüm. Allah, kişilərdə adətən burada qırış əmələ gəlir da. Qadınlarda da alnında. Səncə nədəndir? Bizə nədən deyim də? Deyək kişilər belə. Pullaranı arvata belir. Hansı pullar? Harun Məmmədov. Ay, Harun Məmmədov. Elə uşaqlar. Tabutdur, nə? Nə tabut ha? Elə tabut olur. Divan kreslo. Tabut nə idi? Baxın, gözəl mebellərimiz var, lazım olsa. Hər növ divanların hazırlanması. Allah bərəkət versin. Çox sağ ol, Allah razı olsun. Təkər işinə də baxırıq. Təkər. Divanla təkəri tuzdurmadım da, nə əlaqəsi var? Aa, Harun Məmmədov. Salam. Valla sən niyə maskadasan bu yayın günündə? Korona qutarıb ey şey. İşimi çıxartdırmışam, mən sizi takip edirəm. Sağ ol. 3 dəfə də sanma görürəm sizi. Bu hamamdaydı o kimi içsə. Qardaş pulla boğaram sizi. Tanıyıram, o tutuzduran bir kimdir bu. Harun. Bəli, bəli, bəli. Nədəsi ya? Biz TikTok'da yox, zəhləmiz gedir. Bizimki YouTube'dur. Niyə qardaşım TikTok'da da görürəm axı. Sənin videoların çoxdur. Ha, götürüb paylaşırlar da. Mən paylaşıram qaq öz adımla. Sən paylaşıram, mən paylaşıram. Bilmirəm, mənim gözəl özü açdı burada. Harun, mən niyə demirsən bana? Aha. Odur. Messi, Ronaldo. Özünü hürmət eləməyin. Nesiriyodun insanlar çox deyir burada Allah'ım. Bəyadan baxıram burada, bəyadan burada bax. Anca bədənləri reklam edir. Bədənləri. Biri var da dodamı söküyüb o reklamı başlayacak reklamla. Hayır, deyə qalaq elə şeylə. Az vaxtımda, dieta vaxtımızda va. Harun Məmmədov. Sən deyəsən bu şirkətlə işləyirsən, reklam edirsən. Aleykum Harun qardaş. Aleykum sağ olun. Çox sağ olsun. Ne edersiniz? Ne var ne yok? Naftalandan Qaşaltı otelə gələndə bir yerdə çinmişdi sizdən yadınlar. Baseynidə. Baseyni söhbəti. Bir yerdə çinmişdi zadidir. Lapsi. Yani ki izləyicilərimiz yani normal çinmişdi. Yani. Baseynidə. Baseynidə. Qaqa, qadalar bir dənə də var ya. Şəkillərdən bir sual verin. De gəlsin. Sərif Çirincə, xoruz töyüğü teyləndə töyüq nəfçi rəşi. Bilmirəm. Görəm mənə avaq tutacaq. Salam aleyküm. Salam, salam qaş, salam. Sən tanımadın deyəsən. Yox. Səncə bu kimdir? Bir dənə üzü belə elə. Biraz yox. Biraz... Profildən. Profildən. Biraz kadra bax. Harun Məmmədov. İndi çatdı. Qardaş, hər şey başa düşdüm. O maşın üstündəki ağ nədir? Elə feşilka yerdir ortada. Bu leddir, led. Tronik bilmişdim ya mən lan. Salam aleyküm. Aleyküm, aleyküm salam. Haralardasan? Oturup pul kazanırsan. Ne işdeysən qaqaş? Fəhlə. Fəhlə ha, yorulmayasan qaqaş, yorulmayasan. Fəhlələrin oturup pul kazandığını bilmirdim. O alça. Salam Mələşif. Gəldi azıq verdi çıxıb getdi göyçə alçana. Merhaba bro. Merhaba. Neyiz qaqa, nə var, nə yox? Merhaba, neyiz qaqa? Elə bildim, düşdü. Ya, Azərbaycanlıyam. Mən səni tanıyıram, ah qaqa elə bir.
Harun, Məmmədov. Şad oldum. Alça yiyirsən, ha, qardaş? Ha, qaqa. Axtan ancaq alça, alça, ancaq alça çıxıda qarşım. Harun Məmmədov gəldi. Abi, deyək, çək, çək, çək. Ayda. Qaqaş, səni tanıyırıq, halk deyilsən. Ha. Harun Məmmədov. Ha, çıxartdım maska, qardaş. Maskam getdi, bayın, deyək. Videoya mənə də yayınlayın, ha, Bakısarım. Sən elə halk olaraq düşdün kadrara, narahat olma. Ay, Harun Məmmədov. O söz deməsən olurdu. O elə normal giriş eləyərdin, ha. Həyəcanlandım da, necəsin? Sağ ol, qardaş, çox sağ ol, siz necəsiniz? Nədir, hə? Harun Məmmədov. Bəli, Harun Məmmədov. Sən kamerayla tutun ki, çox pısıqdır, ha, kadr. Harun Məmmədov. Bəli, bəli, Harun. Şad olduq. Qaqa şalvaran giyinirdiniz. Qaqa şəhin başını yığışdırır deyəsən. 100%. Valla siz də kimi gördüm. Harun. Xoş gördük. Biz nə yaxşı bura? Hə, çıxmışıq dövr vurmağa görə bir cəmiyyətlə ünsiyyətdə olaq. Valla burada yaxşı cəmiyyətlər. Yox, bayaqdan da aboyları əzbər bilirik. Məsəl üçün, yaxşı pastel görürük. Yəni, işlərə girəcəyik. Yaxında pastel aboy işinə girəcəyik. Salam aleyküm. Salam qardaş. Səni tanıyıram. Messi. Ronaldo. Deyək, xulasadan da gəldi. Xulas istəmirsən. Ne bildi? Mason. Nə əlaqəsi var? İlluminati də görmüsən ya. Abi, sol diyə bu abi. Abi, bu kablok şəklindədir ya əslində. Orası yiymişən. Ah, abi tarihe. Ana nasıl? Şekil yerine. Sağ ol. Ben kakaştım. Ulan inşallah. Skelet, floor. Canlı skelet hem de. Yani böyle gösterebilirim bu. Boşluğu. Ha, git çek sağız diye. Oha, Harun. Səni mən YouTube-da takip edirəm, brat. Çox sağ olasən, sağ ol, təşəkkürlər. Haralısan, Quba qax. Nüvəsər. Nüvəsər? Hə, nüvə istehsalı, nüvəsər aradı. Lənkəran rayonu Nüvəsər kəndi. Hə, Lənkəran rayonu. Birinci dəfə deşdən moral. İnşallah. Burada yaxşı balalar olur. Xoş gördük. Ay, səni niyə belə işlədirlər? Nə pişirirsin? Mənəm deyə bir yana çıxmışdım, ne qalabıza? Ooo. Özün hazırlıysan elə. Maşallah, neçə yaşın var? 15. Mən bir dənə yumurtanı vur, elə zorla vururam. Sən çörək tapasın. Bizi daima şirniyyatla təmin edən Suflə Şirniyyat evinə də təşəkkürümüzü bildiririk. Şirniyyatı sevən biri kimi deyim ki, Suflənin eklərləri tamamilə başqa bir şeydir. Reklam zat bir qırağa. Həqiqətən bunu bir yoxlayın. Bir də ki, mindalta mı verir, bu nədir bilmirəm, adı. Amma o qədər də adıdır. Makaronları, bunun xüsusi xəstələri var, hmm. Harun. Eklər möhtəşəmdir. O Harun Məmmədov. Xoş gördük. Necəsiniz qardaş? Şad olduq. Həyəcanlanmayız, aç gördü. Harun Məmmədov. Harundu, Harundu. Ben dublaj eləyəm. Necə dublaj eləyim məsəl üçün? Aydındır? Bəli. Buy Harun Məmmədov. Şad oldu. Evlisən? Evlisən? Ne? Evlisən? Evdəsən? Evdəsən? Yox, evlisən deyirəm. Sevilirsən, hə? Sevilirsən, hə? Qaqaş, deyir soşir, evlisən. Oy, bəxtinə bax, hava. Baba, baba, sənə qarşıma çıxan bilməzdi, be. Qaqaş, üzün yoxdur. Darvazayla danışırıq. Ooo! Gözləri kimi? Keyyub, Yusif! Yusif gəlsin, sağ ol, Yusif! Ay Yusif! Ay Yusif! Ay Yusif! Yusif! O Harun Məmmədov! Yusif harda? Hə, Yusif! Yusif səni görmüşdük bayaqda, deyəsən. Nə gözəl lüsturdu. Naxışlarına bax elə. Kəfiyyətli deyəm. Siz həqiqətsizmi? Yox, mən saxtayam. Əlləmə də məni. Qaqaş, kondisioner pultu ilə çəkirsən. Balığı son dəfə suda üzdürüb edam ediruq. Balığı son dəfə üzdürüb sonra edam edirik. Belə edam. Ürəksən, ürəksən, ürəksən.
Mən var müəllimlərimi izlədirəm sən kanalını harolardı. Çox sağ ol. Türkiyəyə getmişdik, ona çıx baxmışdıq. Hə, Türkiyədən təzə gəlmişik. Şəhərə imkanımız olsa başqa yerlərə də gedəcək. Görək dayı. İnşallah. Dayı axtarırıq. Hara gedəsiz? Nə bilim, baxacaq da imkanı olsa, göndərən olsa. İndi harda qalırsınız ki? Bakıdır bura. Bakıdır, hə, Bakıdır. Siz çox sevirsiniz. Bizim ailəmizin hamısı sizə baxır. Fanındır, fanındır. Oo! Hakik sən də? Yox. Bay Niyamədin dayı? Oh, harun Məhmədov! Valla çox sevindim ev valla. Dedim mən dostuma yığım da görüntülü nə olar. Yığ. Yığ. Elmir, harun Məhmədov çıxdı yola. Harundan bir də Elmirə salam verər sizə Anton. Elmir, xoş gördük Elmir. Elmir, bu aç görək səni. Burada yığı Harundur. İnanmır. Elmir getdi, ürəyə getdi deyəsən. Sağ ol. Salam. Sərs. Çox sağ olun. Yaxşı olun. Yaxşı olasınız. Sağ olun. Sağ olun. Aa, doğrudan sizsiniz? Bəli. Necəsiniz? Sağ ol, kök. Sən necəsən? Mənim bayaq danışan o dostum idi. Mən də sizi axtarmaq üçün girdim. Ha, Elmir? Elmir. Elmir. Axır ki, inandın. Hə, mən də tapdım. Biz də dediyin ürəyin zadın gedib, səsin zadın getdi bir anlıq. Harun Məhmədov. Aaa, salam! Çox istəyirəm sizi. Çox sağ ol, qardaş. Çox sağ ol, qardaş. Özüdür. Messi, düz tapdın. Salam, necəsiniz? Sağ ol. Sən böyük fanatlarından birinə mi var da? Sağ ol, qardaş. Danışma, sən elə biləcədim, o xarici vətəndaşsan. Salam! Qardaş. Açkinin bir dənəsi bəs deyildi. Fake deyil. Yo, nə fake? Hörmət eləyir, desənlə, de fake deyil. Hello. Hello. Azerbaijan harda? In front of the under the Russian. Near the Caspian Sea. Turkey, Caspian Sea, Kafkas. I know both of you are from Azerbaijan. Okay, yeah. Azerbaijan. Is Baku? Yeah, Azerbaijan is Baku. Okay. Baku harda? Khardana khayti ya samal Ahmed. Tanıyacağım. Hello. Burada böyle bir diyesen. Harun necəsən, havanlıyor. Sağ ol, sağ ol. Dözənmədi, yaxşı. Harun fəxr eləm sənə, qardaşım. Dini mövzular paylaşsın. Təşəkkür edir, qardaş, minnətdarım. Özü yaxşı baxmaq. Çox sağ olasın. Harun, mən bu. Sağ abi. Dözənmədi, yaxşı. Salam, qardaşlar. Su dəyişdi. Hoş geldin kardeş, hoş geldin. Sağ olun kardeş, sağ olun. Sağ olun kardeş, sen necəsən? Bir an saxla da kardeş, bir an qal da. Nə gözdə? Yaxşı, gözdəyirik. Məhləyə çıxır. Qardaşlar, çevirmə gəlləm. Çevirmə indi gəlləm. Çevirmə gəlləm. Bizi saxlatdı da, burada kişi kimi koydu telefonu, bizi gözləyin gəlləm. A few minutes later. Oh, Harun Məhmədov. Ay, Harun Məhmədovdan canlıdım. Necəsiz? Harun Məhmədov. Necəsiz, qaqa? Nə var, nə yox? Çox sağ ol, qardaş. Siz necəsiz, nə var, nə yox? Tamam, açılıq, yaxşı olasın. Yaxşı. Mağazada deyəsən, qril zad, arxaya nəsə yazılıb. Aş, plov, döşəmə, qoşalamaş. Gəlin, də gəlin, Afşara qonağımız olur. Sizdik. Ağcabədi rayon Afşar kəndi. Ağcabədi. Salamlar Ağcabədiyə. Buna bax. Harun Məhmədov, salam, salam. Səni belələmək istəyirəm, sən zallayayım da görsədirəm. Qardaş, zallayayım, zallı efir, zallı. Belə bir okamız da var, qardaş. Hoş gördük. Qaqa, Kivaporis kisindən tutmuş, Mama rolundan tutmuş, star stopuna kimi. Ooo, hər şey var, bir dənə nitro yoxdur, ha, bir dənə nitro. Amma Turan demirəm hələ. Lambışqalar demirəm, öz yeri var arxası zadə. Yıllar, hə, yıxılır. Babatdır. Özümüz yığmısın? Özüm üçün, qaqa, özüm üçün. Xeyrisi. Hadi, onu marqat elə. Oğlum, başına pul qoydular.
Rolun atmış, start stop'un atmış, aparatur atmış. Start stop da koymuş, sıkma koyana kodlan, kodlan. Kanka her şey, bak daha kardeşim, bak söndü. Oo. Bir tane bassan bak. Su. Mali başladı. Sıfırdan yığmışsın siz bu. Kanka, evet dostum. Yani bu okan başka bir şeydi de. Başka alem. Düzeldi bir daha. Oğlanlar var, şerait yoktu. Sağ ol kardeş. Afşar'dan size agronlu salam. Afşar. Sağ olun. Aa kardeş, öprem sizi, var olun. Sağ olun. Böyle değerli izleyiciler, bundan da bu videonu sonlandırırıq. Eğer böyle videolar istesez, hansı ki canlı yayına girek, ne bileyim, her hansı bir yarışlar olsun, fərqli bir şeyler, bu konseptimiz hoşunuza gelse, inşallah fikirler üzere eylerdə yazın. Baxacaq da, yani sizler için maraq olursa, izleyici daha çok izləsə, devam edəcəyib. Bence səmimi insanlar çıxdı qarşımıza. Yaxşı insanlar çıxdı, yaxşı uşaqlar çıxdı. Yəni belə səmimi insanlar da olur. Bəli. O çıxmayanlar da oldu. Düzdür, pastel falan göstərənlər olar keçdik. Amma məncə, yəni zaten paylaşdıqlarımız hamısı normal insanlar olacaq. Növbəti videolarda görüşənədək kanala abunə olmağı unutmayın. Abunə. Az qalıb. 300 minə çatdırıq. Belə tanış sat sponsor olsa yönləndirin biz Afrikaya da göndərsin qalmış burada. Buradan istəyirik. Sponsorlar yazın. Afrikaya da getmək istəyirik. Görüşərik. Şirkətləri, nə bilim, Semska satan şirkət, Semska satan şirkət özünə. Xlor za, nə olsa. Sağ olun. Sağ olun. Gəl.